dərdim içimə deyim. Yaşaya bilmem mən. Özümü öldürməyə çatdım ki. Şamın biri xəstədir. Onun iynə dərmanla alıb verə bilmirəm. Ondan sonra məktəb qutarım, məktəbin hələ paltarlarının pulunu deyib qutara bilməmişəm. Kanalımıza müraciət edən Biləsuvar rayon sakini İlkin Səfərov bildirir ki, o ailədə 4 nəfərdir və gəlirlərinin az olması səbəbindən ailəsini dolandıra bilmir. Vətəndaş qeyd edir ki, dəfələrlə aidiyyatı qurumlara məktublar ünvanlansa da, indiyə kimi onun yoldaşı işlə təmin edilməyib. Məşğulluq mərkəzinə gedib iş istədikdə isə onu məhkəmə ilə hədələdiklərini deyir. Daha ətraflı şikayətçinin öz dilindən eşidək. Dəfələrlə məktub yazmağına baxmayaraq, Mehriban xanım, Ambusmana, Millət Vəkilinə, Milli Məclisə yazmadığım məktublara baxmayaraq 4 nəfər evdə adamı bir dənə mən işləyirəm. 230 manat pul alıram. Belə sonra dəfələrlə icra hakimiyyətinin qəbulunda olacağam. Ondan sonra məşğulluq idarəsində yoldaşım dirildim mən. Bir ildir yoldaşım məşğulluq idarəsində qeydiyyatdadır. Dəfələrlə icra hakimiyyətinin qəbulunda olmuşam. Cənab prezident isə məktub yazmağına baxmayaraq məktubu rayon icra hakimiyyətinə göndərilir, rayon icra hakimiyyəti icra eləmir. Dəfələrlə icra hakimiyyətinə qəbul olmuşam, müavinlərin qəbulunda olmuşam. Bir ildir yoldaşım məşğulluq dairəsində qeydiyyatdadır, Biləsuvar rayonunda məşğulluq dairəsi işlə təmin eləmir. 4 nəfər adamı, bir dənə mənim gəlirim var, 230 manat gəlirim var, sosial almıram, pensiya almıram. Dəfələrlə qurumlar qalmaya müraciət eləmişəm. Cənab prezident, məktublarıma baxın, gör nə qədər məktublarım var. Bu mənim xəbərnamələrim, məktubların xəbərnamələri. Məşğulluq idarəsinə getsən, deyir iş yoxdur. İcra hakimiyyətə getsən, şikayət edirsən icra hakimiyyətə, dərdi deyirsən icra hakimiyyəti deyir iş yoxdur. Məşğulluq idarəsinə gedirəm sözümü deməyə, hədə qorxu ilə gəlir. Məni məhkəmə ilə hədələyir. İcra hakimiyyətin müavinləri məni məhkəmə ilə hədələyir. İcra hakimiyyətin məhkəmə ilə hədələyir. Cənab prezident, mən dərdim kimə deyim, mən özüm Azərbaycan partiyasının üzvüyəm. Yoldaşım Azərbaycan partiyasının üzvüdür. Cənab prezident, mən həmişə sizin arxınızda olmuşam. Mən dərdim kimə deyim. Bu mənim yaşaya bilməm mən burada. Özümü öldürməyə çatdım ki. Şamın biri xəstədir. Onun iynə dərmanla alıb verə bilmirəm. Ondan sonra məktəb qutarım, məktəbin hələ paltarlarının pulunu deyib qutara bilməmişəm mən. 4 nəfər adamı, bir dənə mənim gəlinim var. Atam yox, anam yox. Evdə heç yerdən gəlinim yoxdur mənim. Dəfələrlə bir ilə məşğul dairəsində qeydiyyatda işlə təmin olunur. Kimin adamı var, işlə təmin olunur. Kimin adamı yoxdur, işlə təmin olunur. Mən dəfələrlə məşğulluq idarəsində qeydiyyatda olmağına baxma. Məndən sonra qeydiyyata düşəndə işlə təmin olun, mən olmamışam, cənab prezident. Buradan Türkiyənin prezidenti cənab Erdoğana müraciət edirəm. Mənim bu səsimi cənab prezidentə çatdırsın. Mən bilirəm ki, cənab prezident mənim səsimi eşitsə, dərhal mənə köməklik edər. Məşğulluq idarəsinin müdüründən mən bezmişəm. İcra hakimiyyətinin əlindən bezmişəm mən. Biləsuvar rayonu icra hakimiyyəti cənab prezident təyin edəndən mən Biləsuvar rayonu icra hakimiyyətindən bir dənə rayonda süpürgəsi işi vəsvəsə istəmirəm ki. Yoldaşıma bir dənə Biləsuvar rayonunda süpürgəçinin işini ala bilmir. Biləsuvar rayonunda kompozit arasında iş var. 34 nəfər işdən adam çıxardıblar. İş var. Dəfələrlə müraciət edirəm, deyirlər məşğul idarəsində iş yoxdur. Biləsuvar rayonunda JEK idarəsində iş var. Baxça var orada iş var. Biləsuvar harda olur olsun süpürgəçinin işi. İstəyirəm daha güzel. Mən belə geçsəm, mən indən mən yəni video çəkib paylaşıram ki, ona görə deyirəm ki, mən özümü o qədər haqqa çatdırmışam ki, o qədər yerə gəlmişəm ki, uşaqların üzrə utanmıyorum baxmağa. Uşaqlar hər şey istəyir. Uşaqlar mən təmin edə bilmirəm. Mən özümü öldürsəm, mən yəni deməyə məqsədimiz ki, mənim ailəmin, uşağımın günahı yoxdur. Mən necə bezmişəm, özümü öldürməyə haqqımı. Ya mən bu ölkəni tərk edim, çıxayım, başqa ölkədə yaşayım, ya mən özümü öldürməyə. Kanal 13 olaraq məsələ ilə bağlı qarşı tərəfin mövqeyini öyrənmək üçün Biləsuvar rayon icra hakimiyyəti ilə əlaqə saxlamaq istəsək də, zənglərimiz cavabsız qaldı.